Nağıl dili yürək olur deyirlər. Keçək mətləbə. Bugünkü mövzumuz Əsli və Kərəm dastanı və onun dini, milli, hətta coğrafi qaynaqlarıdır. Amma biz burada nağıl danışmırıq. Diqqət kəsilin. Türkçülük bucağında yazıcı, publisist Məti Osmanoğlu, müasirlik bucağında tarix üzrə fəlsəfə doktoru, arxeoloq Natiq Alışov. Məti müəllim, sizdən başlayaq. Açıq sual. Əsli erməni qızı idi, yoxsa alban qızı? Sizin sualınıza konkret də cavab vermək istəyirəm. Bizim qarşımızda mətn var. Dastanın hələ 1840-cı ildə yazıya alınmış mətni və bugün aşıqların danışdığı mətn. Həmin mətndə əsli erməni qızıdır. Bunun ikinci variantı yoxdur. Yəni, əlimizdə olan mətn. Onu da deyim ki, Şəhriyar bəy, yəni, bədi ədəbiyyatı tarixlə müqayisə edəndə biz böyük risklərə getmiş oluruq. Çünki tarix bir elmdir, tarix dəqiq faktlara əsaslanır. Bədi ədəbiyyat, bədi mətn isə təxəyyülün məhsuludur. Yazıçının uydurmasıdır, yaxud onu yaradanın uydurmasıdır. Və bunları müqayisə edəndə, tutaq ki, bədi mətnin içində tarix axtaranda, yaxud tarixin içində bədi mətn axtaranda biz bəzən lazım olan nəticəni əldə edə bilmirik. Ona görə əsli Kərəm dastanına da yanaşanda, əgər bədi mətn kimi yanaşsaq, orada bədi mətnin içində əsli erməni qızıdır. Amma erməni qızıdır, orada bir dialoqları olur Kərəmlə əslinin. Deyir ki, har alsan, deyir Qarabağlıyam. Deyir, mən də Qarabağlıyam. Əvvələn, əsli Kərəm dastanının coğrafiyası yalnız Azərbaycandan məhdudlaşmır. Oradan Tiflisə keçir, oradan indiki Türkiyə ərazisinə. Ondan başqa da, hələ 1840-cı ildə Axsxalı Seyid Məhəmməd adında bir ziyalı, xalq ziyalısı əsli Kərəm dastanını qələmə alıbdır. Və orada hadisələr hələfdə baş verir. Ondan başqa Türkmən variantından mən tanış olmuşam. Ən maraqlıdır ki, Türkmən variantında da hadisələr Qarabağda baş verir. Ancaq o əsli Kərəm dastanı, bu hekayənin coğrafiyası son dərəcə genişdir. Yəni, həm Türkiyə, həm Azərbaycan, həm Türkmənistan, digər Orta Asiya xalqlarında da yəni oxşar süjetlər və əsli Kərəm qəhrəmanları var. Və ən maraqlı cəhəti də budur ki, Əsli Kərəm dastanının bütün variantlarında, istər Türkiyə variantlarında, istər Azərbaycan variantında, Türkmən variantında, o sizin suala gəlirəm ki, orada söhbət müsəlman oğlanla erməni qızın məhəbbətindən gedir. Və bu əslində burada, yəni o erməni məsələsini biz xeyli lokallaşdırmışıq müəyyən mənada. Bu, şərq ədəbiyyatının çox ciddi mövzularından biri idi. Hələ İmam Qəzalinin yaradıcılığında, Fəridəddin Əttarın yaradıcılığında, ondan sonra Əlişir Nəvayinin yaradıcılığında... Bu yəni nə? Xristiyan qızla müsəlman oğlanın məhəbbəti mövzusu. Bu motiv şərq ədəbiyyatında, xüsusən də təsəvvüf fəlsəfəsi kontekstində ədəbiyyatın çox fəal müraciət elədiyi, ədəbiyyatın müxtəlif yozumlarda təqdim eləməyə çalışdığı mövzulardan biri olub. Gəncə xanı Ziyad xanın oğlu Kərəm. Bəli. Yəni Mahmud. Bəli. Qara keşişin, həmin bunlar dost olublar, Qara keşişlə Ziyad xan. Qara keşişin qızı Məryəm, yəni əsli. Bunlar bağda ilk görüşlərindəki o saz deyişməsində əsli və Kərəm adlandırırlar da bir-birini. Mahmud və Məryəm. Əsli və Kərəm dastanı Azərbaycan ədəbiyyatı üçün ciddi qaynaq olub. Bizim çağdaş ədəbiyyatda yazıcı Elçinin yazdığı Mahmud və Məryəm, hətta Nərmanovun Bahadır və Sonası da bu yerlərdən gəlir. Siz dediniz ki, zərurət olubdur. Xristiyan və müsəlman sevdası. Bunu ədəbiyyatda həll eləmək. Elə dediniz? Və indiki dövrdə buna təzədən qayıtmaq nə dərəcədə? Lazımdır, vacibdir. İndiki dövrdə əsli Kərəm məsələn, mən gedirəm, Şuşada bir erməni qıza aşiq oluram və bunun poeziyasını yaradıram. Sonra gəlirəm bura, məni yazıçılar birliyindən çıxardacaqlar, yoxsa yox. Yəni, bunu bilmək istəyirəm. Valla, bu elə fərdi sualdır ki, bu, yəni dünyada, yer üzündə, yerlə göyün arasında nə desən baş verə bilər. Və belə bir hadisə də baş verə bilər.
Və əminəm ki, həmin oğlanın, əgər bu şairdirsə, məsələsini Yazıcılar İttifaqında da müzakirə eləyə bilərlər və bunu mən tam belə əminliklə deyirəm sizə. Mümkün olan şeylərdir. Mən elə gəlir ki, gələcəkdə ədəbiyyat bu mövzuya müraciət eləyə bilər və burada qeyri-adi bir şey görmürəm. Deməli, müraciət eləməyə də bilər. Əsli ermənidirsə, onun atası qara keşişdir ermənidir. Təfəkkür, milli təfəkkür, yaxud belə deyək də 20-ci əsrin, 19-cu əsrin təfəkkürü o qarşıdakı xristiyan dininə mənsub olan əslini və qara keşişi erməni kimi qəbul edir. Və mən söhbətdə hardan gəlmək istəyirəm? Natiq bəy istəyirəm mövzumuza dəvət eləyək. Azərbaycan indiki etnos olaraq bizim xristiyan köklərimiz var. Təbii ki, var. Tarixən. Təbii ki, var. Bəs biz bunu etiraf eləməkdən niyə qorxuruq? Ümumiyyətlə, İslam dininin yayılması səbəblərdən sonra xristiyan əhali olan münasibət, yəni 17-18-ci əsrlərdə artıq müsəlman təfəkküründə xristiyansı erməni düşüncəsi var idi. Başa düşürsünüz? Yəni burada albanlıq yox, erməni düşüncəsi. Əslində onlar hamısı albanlar idi. Sadəcə olaraq müsəlmanın xristiyana yanaşması mövqeyində onlar erməni kimi düşüncə tərzində ona yanaşır. Əslində Qafqaz Albaniyası dövlətinin yaranması gedir eramızdan əvvəl 4-cü əsrə. Bizim İranın 1-ci əsrində Qafqaz Albaniyası ərazisində xristiyanlıq yayılır. 4-cü əsrdə dövlət dini kimi qəbul olunur. Amma Azərbaycan tarixşünasında belə bir yanlışlıq var ki, Qafqaz Albaniyası dövlətinin varlığına bizim İranın 8-ci əsrdə, yəni 705-ci ildə son qoyulur. Əslində bu yanlış bir fikirdir. Çünki Alban tarixçisi Masiyyə Kalankatıqlının verdiyi məlumata görə 822-ci ildə Alban kinyazı Varaz Tırdat öldürüldü. Burada yazır ki, Varaz Tırdat öldürüldü temasına gələndikdə isə orada bir haşiyə qeyd olunur ki, Varaz Tırdat demək Mehranlar sülaləsindən 8-ci hökmdar idi. Yəni demək 705-ci ildə ölkəsində ərəblərə tabi edən Varaz Tırdatdan sonra 822-ci ilə qədər də Alban sülaləsi öz varlığını davam etdirir. Lakin Varaz Tırdat öldürdükdən sonra Qafqaz Albaniyasında hakimiyyət keçir. Demək Sünik çarlığı ərazisində Səlib ibn Sumbatın demək nəzarəti altına və bundan sonra Qafqaz Albaniyası dövləti Kambiseniya ərazisində bizim İranın 10-cu əsrin sonlarında 9-cu əsrin sonunda 892-93-cü illərdə Alban çarlığını yenidən bərpa edir. Alban çarlığını yenidən bərpa etdikdən sonrakı əsrlərdə Alban 10-cu əsrdə artıq 11-ci əsrdə 1008-ci ildə 1809-cu ildə Kambiseniya çarlığında müəyyən zəifləmələr baş verir. Lakin bu zəifləmə fonunda Alban çarlığı yenidən Sünik və Naxçıvan ərazisində öz müstəqilliyini yəni qoruyub saxlaya bilir. Lakin 12-ci əsrdə Alban çarlığı yenidən indiki Qarabağ ərazisində Arsaq Qatın kinyazlığı fonunda yenidən təşəkkül tapır. Bu təşəkkül tapma prosesi demək qeyd edim ki 1185-ci ildə biz tarixi mənbələrdə qeyd olunan Alban katolikosluğunun uzun müddətli mərkəzi olan Qanzasar kilsəsini tikdirmiş Həsən Cəlalın babası Böyük Həsən öz kinyazlığını 5 məlik böyük kinyazlığa bölür. Yəni və oğulları arasında 5-6 yerə bölərək onlara tabi etdir. Yəni burada kinyazlıqların yaranması 15-ci əsrin hadisəsi kimi qəbul etmək olmaz. Yəni burada qeyd olunur ki, Cahanşah tərəfindən 5 məlikliyə bölündü. Əslində bu düzgün ideya deyil. Çünki kinyaz öz oğulları arasında artıq öz dövlətini, yəni Albaniya dövlətinin bir varisi olaraq bu kinyazlıqları öz oğlanları arasında bölmüşdü. Sizin mövqeyiniz mənim daha çox xoşuma gəlir. Niyə? Çünki siz Qafqaz Albaniyasını çox da milliləşdirmirsiniz. Yox, burada milliləşdirmək. Qafqaz Albaniyası milli dövlətdir. Yəni bizim tarixi dövlətimizin tarixi kökümüzdür. Ancaq mən indi söhbətin davamını gətirirəm. Bu nə dərəcədə birmənalıdır? Birmənalı çünki bu vahid Qafqaz Azərbaycan sərhədləri daxili və Azərbaycan sərhədlərindən kənarda mövcud olmuş bir dövlətdir. Yəni Qafqaz Albaniyası dedikdə tək Azərbaycan ərazisi deyil. Bura daxil olub müasir Ermənistan ərazisi, demək ki, Gürcüstanın müəyyən bir hissələri, Dağıstan əraziləri bu Qafqaz Albaniyası dövlətinin tərkibinə daxil olub. Yəni bu bizim kökümüz həmin Qafqaz Albaniyası dövlətinin bu növrəsi üzərində qurularaq gəlibdir. 12-ci əsrdə bu proses ki, Qafqaz Albaniyası kinyazlığa və 15-ci əsrdəki məlikliklərə bölünür. Məlikliklərə bölündükdən sonra onlar artıq həmin yaşadıkları ərazidə kilsə
vergisini ödəməklə öz Alban Katolikosluğunun belə deyək, Alban Katolikosu vəzifələrini icra eləməyə başlayırlar. Albanların dini dünya görüşü nə idi? Albanların dini dünya görüşü Xristianlıq idi. Xristianlıq idi. Yəni birinci əsrdən, birinci əsrə qədər Qafqaz Albanlarında dini dünya görüşdə müxtəlif istiqamətlər vardı. Günəşə, aya, təbiətə, hadisələrinə, heyvanat aləminə, digər aləminə inan formalaşmışdı. Lakin Xristianlıq yanında vahid dini bir istiqamətə yön aldılar. Bəs milli azlıq və milli çoxluqlar? Milli azlıq və milli çoxluq deyəndə burada Strabonun verdiyi məlumatlara görə Qafqaz Albanlarında 26 tayfadan və vahid bir padşaha malik olan dövlətdən ibarət idi. Yəni bu Strabonun verdiyi o tayfalar milli kökənləri. Milli kökənləri, yəni yerli burada həm demək belə deyək də türk dilli tayfalar da həmin 26-nın içərisinə daxil idi. Həm Qafqaz dilli tayfalar da var idi bu tayfaların içərisində. Lakin mənim məsələnin digər yönündə Qafqaz Albaniyası dövlətinin varlığı 1836-cı ilə qədər gəlir, çıxır Alban Apostol Kilisəsinin fonunda. Yəni 1836-cı ildə tək Qafqaz Alban Apostol Kilisəsi deyil, Qafqaz Albaniyası dövlətçilik ənənəsini özündə daşıyan bir qurumun ləğv olunaraq yeparxiyaya çevrilməsi, yəni Ermənistanın Üçməzdin kilisəsinə tabi edilməsi prosesi başlayır. Yəni Üçməzdin kilisəsinin də fəaliyyəti 1441-ci ildən başlayır. Yəni buna qədər Qafqaz Albaniyası ərazisində formalaşan xalqların içərisində erməni kökənli bir tayfaların olması yoxdur heç bir mənbələrdə. Yəni Qafqaz Albaniyası ərazisində faktiki olaraq. Sonrakı dövrdə İslam dininin tədricən dağlıq və dağətəyi zonlara yayılmasından sonra milli düşüncədə xristiyandırsa erməni də düşüncəsi formalaşır. Əslində, bu neçinci illərdən bu artıq Səfəvlər dövlətinin Qafqaz, bütün Qafqazı 1535-ci ildə Şirvanşahları özünə tabi etdikdən sonra 1555-də Şəki xanlığı bölgəsini də tam tabi etdikdən sonra artıq İslamlaşma prosesi geniş şəkildə yayılmağa başlayır və yayılmaq fonunda da yenə yayılsa da Qafqaz Albaniyasının Qarabağ bölgəsində olan əhalisi öz xristiyan dini inancını qoruyaraq 1836-cı ilə qədər saxlayır. Yəni əgər onlar tam şəkildə erməniləşmiş olsaydı, bunu Velitsko yazır, rus tarixçisi, 1836-cı ildə o qurumun ləğv edilməsinə ehtiyac qalmazdı. Mətin müəllim, qara keşik dastanın əvvəlindən axırına qədər yalançı olur. Bəli. Niyə? Bir sənin nəyi göstərmək istəyirlər? Sənin gözlədiyin cavab var, onu da deyəcəm. Aha. Çünki onun etnik kökənlə bağlıdır və həqiqətən də çox, mən məsələn, bu etnik millətçiliyin o qədər tərəfdarı olan adam deyiləm. Öz düşüncəmə görə, öz həyat tərzimə görə. Ancaq bu Ağdamın, Füzulinin, ümumiyyətlə işğaldan azad elədiyimiz torpaqların mənzərələrini görəndə mənim düşüncəmdə, mənim gözlərimin qarşısında dəhşətli bir millət və inanc sahiblərinin bir dəhşətli uçuran, dağıdan, yalançı bir obrazı canlanır. Və bu baxımdan sizlə mənim, sizin istədiyiniz cavabı mən bəri başdan verə bilərəm. Yox, ancaq, namarda yadıma düşdü. Bizə deyəndə ki, Kəlbəcərdən çıxmaq üçün bizə 10 gündə əlavə vaxt verin. Və hər mənim yadıma düşdü bu qara keşişin dastanında deyil. Bəli, bəli. Ki, bəli. Mənə düşünməkdən ötürü, əslini kərəmə verməkdən ötürü, mənə 3 ay vaxt verin, 3 gün vaxt verin, 3 saat vaxt verin və həm məşədə aldatdı. Bəli. Assosiasiya buradan gəlir. Və buyurun. Digər tərəfdən, yəni bu dastan poetikası, yəni bu bədii yaradıcılıqdır artıq. Bədii yaradıcılığın da öz qanunları var. Və burada mütləq bu bir-birini sevən iki gənc mütləq bir-birindən ayrılmalıydılar. Və bu ayrılığın arxasında da çox böyük, çox dərin bir fəlsəfə dayanır. Nərman Nərmanovun, siz Bahadır və Sona əsərinin adını çəkdiniz, bunu dərin uçurumlar adlandırırdı. Bu dərin uçurumların tarix də sübut elədi, bədii ədəbiyyatın təcrübəsi də sübut elədi ki, bu dərin uçurumların üstündən uçmaq, üstündən o tərəfə addamaq mümkün deyil. O dərin uçurumlar yalnız insanların taleyinə faciələr gətirir. Və bu baxımdan Əsli Kərəm dastanı unikal bir mədəniyyət abidəsidir. Və orada əgər fikir versək, dastanın mətnini təhlil eləsək, orada iki qüvvə var ki, bu insanları birləşdirir. Allah
Yani bütün insanlar için eynidir, birdir. Bir de Allah'a olan eşk. Yani aslında demek Əsl-i Kerem dastanının felsefesine göre insana olan eşk, güzelliği olan eşk, güzelliği yaradana olan eşkdir. Ve eşkle Allah insanı birleştirir. Ancak iki de ayran güclü kıvvı var. Bunlardan biri millettir, biri de dindir. Yani birinin tutaq ki, İslam dinine mensup olmağı, birinin Hristiyan dinine mensup olmağı bunların arasında o ebedi ayrılığa səbəb olan en mühim faktor kimi təqdim olunur. Həssas bir yerə geldik. Ədəbiyyat şünaslıq tərəfindən baxırıqsa, bir başka məqam da var orada. Əsli və Kəram dastanında əslinin bütün qohum əqrabası, bütün dostları, ətrafı bu sevgiyə qarşıdır. Atası, anası, ətrafında olan hər kəs. Amma Kərəmin yanında olan hər kəs, dostları da, atası da, anası da bu sevgiyə qarşı çıxmır. Bircə dəfə atası deyir ki, sən bir qızdan ötürü bu qədər əsiri giryan olma, getmə onu dalayacağım, başqa qız sənə alaq. Sonra görür, yox, Kərəm sevir, deyir, əgər sevirsənsə get. Yəni, bu da ciddi məsələ daha. Bizim yani Azərbaycan təfəkküründə sevgiyə, eşqə bir tolerant yanaşma var. Yani bu dastandan gələn bir şeydir. O dastanın mətnində və ədəbiyyat variantlarında, bəli, tamamilə doğru deyirsiniz. Bütün variantlarında da o Kərəmin ailəsi tolerant ailədir. Onu da deyim ki, variantların birində bu Gəncə xanlığının tarixinle bağlı çok dəhşətli bir epizod var. Demek Qəmərbanunun dilinden deyilir ki, o viran Gəncənin yiyəsiyəm mən deyə. Və bu, indi Natiq müəllimin mən biraz mövzusuna müdaxilə eləmək kimi düşməsin. Mirzə Adgözəl bəyin Qarabağnaməsini oxuyurdum bir yaxından. Tələbələrimə bəzi epizodları çatdırırdım. Ve demek Nadir Şah'ın dövründe Nadir Şah eşitmişti ki Ziyad oğulları, yani Kerem'in mensup olduğu nesil, onlar Nadir Şah'a tabi olmak istemirler. Onlar demek ürəklərinde Səfəvilərin tərəfdarıdırlar ve deyir bunların özleri o kadar adlı sanlı nesil idi ve bunların təsir dairesi o kadar geniş idi ki birbaşa onlara demek birbaşa ceza vermedi. Ancak bunun əvəzində neynədi? Gəncə xanlığını məhv elədi. Yəni Gəncə xanının bir tərəfi gedirdi, Tiflis Gəncə xanına tabi idi. Sınıq körpüdən o tərəfə o dağlar Gəncə xanına tabi idi. Bir yandan da Xudafərin körpüsünə qədər büyük bir ərazi Gəncə xanına tabi idi. Və Nadir Şah Borçalını bir də Qazağı ayırıb Gürcüstan valisinə tabi elədi və ən dəhşətli hadisə də orada Qarabağdakı türk tayfalarından xeylisini demək Gəncə xanının təsir dairəsini azaltmaqdan ötürü oradan Cənubi Azərbaycana, yəni artıq Arazın o biri tayına sürgün elədi. Və oradakı məliklərə isə ancaq o etnik mənsubiyyət yazmır, yəni erməni falan söhbəti yazmır. Məliklərə isə böyük səlahiyyət verdi. Və həmin məliklər birbaşa artıq Gəncə xanına deyil, İran şahına tabi olmağa başladılar. Və beləliklə də deyir, Gəncə şahı süqut elədi. Və o epos yaddaşında bu tarix, o dediyim Cavad xan filminin, demək həmin şeir Cavad xan filminin finalında da səsləndirilir. O viran Gəncənin yiyəsiyəm mən. Yəni əslində məhv olan yalnız Kərəmin taleyi deyildi. Ümumiyyətlə Gəncə xanının, Gəncə xanlığının taleyi də artıq viran olmuşdu və böyük bir etnik faciə yaşayırdıq. Və bu dastanın yaddaşında bu etnik faciə bədii cəhətdən mənə elə gəlir ki, çox gözəl qorunur və özünün o əsl epos demək miqyaslarında öz bədi təsdiqini tapıbdır. Natiq bəy, Milli Elmlər Akademiyasında xüsusi şöbə yaradılır. Qafqaz Albaniyası üzrə eşitmisiniz? Bu vaxta qədər niyə yox idi bu? Son məsələlərə görə biraz kampaniyaçılıq kimi çıxmasın?
Ümumiyyətlə... Niyəsə Azərbaycan tarixində Qafqaz Albaniyası gec müraciət olunan bir mövzu buna görsünür. Milli Elmlər Akademiyası yerində yaradılan mərkəzlə bağlı. Deyim ki, nə qədər bu funksiyanı Azərbaycan tarix institutu, Milli Elmlər Akademiyası tarix institutu və Arxeologiya Etnografiya institutunun müəyyən şöbələri, ilk orta əsrlər, orta əsrlər və antik dövr şöbəsi o funksiyasını yerinə yetirirdi. Həmin yaradıcılıq mərkəzinin də bir növ funksiyası yenidən mövcud yazılmış tarixi materialların, yazılmış tarixi materiallarının birbaşa ana mənbəsindən, yəni hər hansısa bir tərcümədən deyil, birbaşa yazılmış mənbədən oxunub ictimaiyyətə çatdırılmasını təmin etməlidir. Mənim düşüncə tərzim bundan ibarətdir. Yəni ki, indiyə qədər yazılmış ədəbiyyatlar öz yerində. Amma ona müraciət tərcümələrdən əgər gəlibsə, çünki hər tərcüməçi öz düşüncə tərzini həmin tarixi prosesdə öz izini qoyur. Amma mövcud ədəbiyyatı orijinaldan oxuyaraq, təhlil edərək ortaya qoyulması sırf belə düşünürəm ki, bu problemin kökündən həll edilməsinə imkan yarada bilər. Çünki indiyə qədər biz oxuduğumuz, bizə gəlib çatan mənbələr, məsələn, erməni dilində olan mənbələr, gürcü dilində olan mənbələr rus tərcüməsindən və yaxud da digər ingilis tərcüməsindən gəlib çatan mənbələrdir. Və burada da hər mənbələri, bildiyiniz kimi, qədim erməni dilində olan mənbələrin özləri də ermənilərin ora öz yanaşmaları var. Çünki ermənilər indiyinə qədər yazdıqları tarix erməni xalqının tarixidir. Erməni dövlətçiliyinin tarixi orada yoxdur. Tarix, xalqın da tarixi istənilən coğrafiyaya tərtib eləmək mümkündür. Başa düşürüz, bu əlavələr eləyərək. Yəni, reallıq ondan ibarət ki, bu mənbələrin orijinal olub olmaması birinci səfər müəyyən edilməlidir. Ondan sonra həmin orijinallar olan mənbə neçə dəfə müəlliflərin ərazindən keçib dövrümüzə qədər gəlməsi müəyyən edilməlidir. Ondan İstənilən halda o kilisələr gedib araşdırılacaq. İstənilən halda deyəndə, yox, yenə deyirəm, araşdırılacaqdır. Mənə inşası maraqlıdır. Araşdırılacaqdır. Nə dərəcədə dəyişib xarici görünüşü? Dəyişməyib heç nə. Dəyişməyib. Heç nə dəyişməyib. Sadəcə olaraq ermənilər Qafqaz Albaniyası xristiyan abidələrinə öz abidələri kimi yanaşırlar. Onlar Qafqaz Albaniyasının dövlətini Şərqi Ermənistan kimi qəbul edib təbliğ edirlər. Alban çarlarında, Alban katolikoslarında, Alban xristiyan maddi mədəniyyətindən nə qədər daxil olan materiallar varsa, hamısını onlar öz milliləşdirmək istəyirlər. Məsələ bundan ibarətdir. Alban knyazları Həsən Calalı erməni kimi təqdim edirlər, Vaçaqanı erməni kimi təqdim edirlər. Digər Alban, yəni burada milli mövcud Alban mədəniyyətinə sahiblənməkdən söhbət gedir. Başa düşürsünüz? Yəni, mövcud Alban mədəniyyətini sahiblənmək və bunu da ondan çıxış edirlər ki, xristiyandır və siz müsəlmansınız. Yəni, biz müsəlmançılıqdan əvvəl, axı bizdə xristiyan dini bütün Qafqaz Albaniyası ərazisində yayılmışdır, təkcə Qarabağından kifayətlənməyib. İndi də biz də Azərbaycanda kifayət qədər xristiyanlar yaşayır. Xristiyan yaşayır. Bizim mütləq əksəriyyətimiz müsəlman. Yəni, bizim kökümüz xristiyanlıqla bağlı gəlib sadəcə olaraq İslamın təsiri ilə biz öz dini dünya görüşümüzü müəyyən hissəmiz dəyişmişik. Dağlıq ərazilərdə yaşayan öz xristiyan kökənində qalıbdır və sonra da müsəlmanın ona yanaşması xristiyansa ermənidir prinsipi ilə təbliğ olunmağa başlayır. Və biz mövcud kilisələrin hamısını Sovet dövründə erməni kilisəsi kimi yanaşmışıq. Bu da Sovet dövründə bizim tarixi bizə unutdurulmağa aparılmış təbliğatın bir nəticəsi olub ki, biz Alban tarixini qapadıb bir kitab kimi qoymuşuq kənara ki, yəni bu xristiyan tarixi bizə lazım deyil. Əslində bunun özünün dərin bir siyasi kökü var ki, biz öz kökümüzü dərk eləməyək. Yəni Alban tarixini, Alban mədəniyyətini unudaq. Əslində Qafqaz Albaniyası dövlətinin araşdırılması, öyrənilməsi yenə deyirəm, eradan əvvəl 4-cü əsrdən bizim tarixşünaslıq gətirir, 8-ci əsrdə sonlandırırsa, əslində yanlış fikirdir. Yəni, 8-ci əsrdə Qafqaz Albaniyası sonlanmır, o knyazlıqlar vasitəsilə coğrafi mövqeyi, əraziləri dəyişərək, yəni əsasən də Qərbi Azərbaycan, Şimal Qərbi Azərbaycan ərazilərində öz mövcudluğunu Alban Apostol Kilisəsi vasitəsilə 1836-cı ilə qədər gətirib çıxardıbdır. Və 1836-cı ildə Qafqaz Albaniyası Xristiyan Apostol Kilisəsi ləğv edilməklə Alban maddi mədəniyyət tarixşünaslığı, arxivi, dini ədəbiyyatları, tarixi ədəbiyyatları hamısı məhv edilibdir. Müəyyən hissəsi dəyişdirilibdir. Müəyyən hissəsi mənimsənilibdir. Epigrafik abidələr, o milliliyini özündə əks etdirən hissələri çıxardılıbdır.
Yəni bu məsələlərə yenidən baxmaq lazımdır. Yəni Alban dövlətini biz 8-ci əsrdə yekunlaşdırmaqla kifayətlənmə düzgün yanaşma deyil. 8-ci əsrdə Alban dövləti sadəcə olaraq öz tabiçiliyini, vergi tabiçiliyini Bizans imperiyasına deyil, demək Ərəb xilafətinə tabi etdirir və Alban Katolikos, Alban çarı Varastırdat Bizansdan həbsdən geri qaydalaq öz vergi sistemini Ərəblərə tabi edir, hakimiyyətdə qalır və ondan sonraki bir əsr sonra 822-ci ildə Varastırdat öldürülür deyilir. Yəni əgər sülalə məhv olmuşdursa 822-ci ildə öldürülən Varastırdada ehtiyac qalmaz ki mənbədə bu əzəksini tapsın. Yəni mən inanıram ki Azərbaycan Milli Elmlər Akademiyası ciddi şəkildə bu işlərlə məşğul olacaq. Heç olmasa bundan sonra. Mən də ona inanmaq istəyirəm ki biz Əsli Kərəm dastanlarının bütün variantlarını bir kitabda nəşr eləyək. Mətin müəllim, Əsli və Kərəm dastanını poetik fakt kimi necə gerçək hadisə hesab edirsiniz? Poetik fakt kimi çox yüksək bir ədəbiyyatın. Orada gözəl bir yerlər var. Məsələn, mənim xoşuma gələn evimizin dalı iydə, iydənin ucları göydə, döşəməli eyvan öydə gəlin mi oldun, gəlin mi oldun? Bədii mətin kimi tutarlı yerləri var. Qəşəngdir. Amma ümumi aurası biraz uzunçuluqdur bu dastan əhvalatçılığından gəlir. Biraz da bədii keyfiyyəti ilə bilməsən. Dədə Qorqudla müqayisəyə gəlmir. Aydın məsələdir. Dədə Qorqud tamamilə başqa demək o təfəkkür sisteminin... Yox, sırf bədii mətin olaraq, poetik fakt kimi deyirəm. Poetik fakt kimi niyə zəifdir? Niyə əlimizdə olan variant zəifdir? Siz yəqin ki, Hüseyn Saraşlının ifasında dinləmişsiniz və onu adam nəfəsini dərmədən dinləyir. Çünki Əsli Kərəm dastanının faciəsi, bir faciəsi də ondadır ki, bu Sovet dövründə yazıya alınıb, nəşr olunub və Sovet dövründə yazıya alınıb, nəşr olunan dastanların istəyir, məhəbbət dastanları olsun, qəhrəmanlıq dastanları olsun, bu mətinlərə son dərəcə böyük müdaxilələr olubdur. Yəni, biz dastanın orijinal mətni deyil əlimizdə. Ona görə də mən deyirdim ki, ümid edirəm ki, biz gələcəkdə Əsli Kərəm dastanının bütün variantlarını bir kitabda görə bilək. Və Əsli Kərəm heç şübhəsiz ki, Azərbaycan bədii düşüncəsinin zirvələrindəndir və vaxtı ilə 20-ci əsrin əvvəllərində Üzeyir Hacıbəyli kimi böyük bir dahinin Əsli Kərəm dastanı əsasında bir şərq operası yaratmağı, bu təsadüfi hadisə deyil. Türkiyədə Əsli Kərəm operasının yaranmağı təsadüfi hadisə deyil. Əsli və Kərəm dastanı Türk eposudur. Bəli. Türk eposunda Kərəm yanır və müəllifdir də, hər halda xalq oturub bir mətin yazmır ki. Bizə məlum olmayan bir müəlliflər var burada. Əsli də yanır. Və külünü eyni qəbirdə dəfn edirlər. Belə bir variant var Əsli və Kərəm. Yanaşı qəbirlərdə də dəfn edirlər və hər qəbrin üstündən bir qızıl gül bitir. Arada isə Qara Keşişin yaxud Qara Məlikin dəfn edirlər və hər il o qəbirlərin üstündən qızıl gülləri bitərdi və ortadan da bir qara tikan bitərdi ki, bunları birləşməyə qoymaq. Xalq təfəkküründə ortada nə qara tikan kimi dayanmırsan? Həmin o qara tikan qara kimi. Və o qara anlayışının özü ümumiyyətlə demək, müxtəlif mənalarda işlənir. Ancaq əsasən bizim milli bədii təfəkkürdə qara anlayışı faciənin bir simvoludur. Mətləbi ora gətirmək istəyirəm ki, Azərbaycan xalqı öz dini inancından qorxmamalıdır. Nə indiki zamanda, nə də tarixin hər hansı bir keçidlərində Azərbaycan xalqı həm də eşqə adekvat bir xalqdır. Yanmaqdan da qorxmaq lazım deyil, necə ki, Kərəm yanıb. Özünüzə yaxşı baxın, elə bizə də.